Kim maşinelerine geçsin, her maşinelerine geçsin. Sosial şəbəkələrdə Qarabağdakı erməni terrorçulardan olan Vitali Balasanyanın Azərbaycan dilində danışdığını əks etdirən video görüntülər yayılıb. Bildirək ki, Vitali Balasanyan çoxsaylı müharibə cinayətlərini törətməkdə, həmçinin 1991-ci ildə Natiq Qasımovun əsir götürülərək öldürülməsində ittiham olunur. Qasımovun taleyi isə ondan sonra naməlum qalıb. Kimisi Balasanyan tərəfindən yandırıldığını, kimisi güllələndiyini, kimisi də daha ağır işgəncələrlə öldürüldüyünü iddia edir. İki maşın ailesine geçsin, her maşın içine olsun. Sen isteyen yol atsın. Bu da onu istiyor. Ben gelin gelsin, ne problem var şimdi?